Dəyərli izləyicilər, bu gün sizə gənc və dinamik həyat tərzini sevənlər üçün əla seçim olan Dongfeng Mage modelini təqdim edirik. Bu avtomobil müasir texnologiyaları və modern dizaynı ilə sizləri valeh edəcək. Mage 1.5 turbo mühərriki və 292 at gücü ilə həm şəhərdə, həm də magistral yollarda yüksək performans təmin edir. Avtomobilin 202 mm klirensi sayəsində yollardakı maneələri asanlıqla dəf edərək hərəkət edə bilərsiniz. Praktikliyə gəldikdə isə Mage sizi genişliyi ilə sevindirəcək. 555 litr həcmində baqajı həm gündəlik alış-verişlər, həm də səyahətlər üçün kifayət qədər yer təmin edir. İndi isə interyerə nəzər salaq. Nappa dəri oturacaqlar və yüksək keyfiyyətli materiallarla işlənmiş salon sizi həm rahatlıq, həm də prestijlə əhatə edir. 13.2 düymlük Ultra HD multimedia ekranı ilə musiqi dinləməkdən naviqasiya sisteminə qədər hər şey sizin əlinizdədir. Üstəlik, ekran vasitəsilə smartfonunuzu birbaşa avtomobilə qoşaraq tətbiqləri istifadə edə bilərsiniz. Mərkəzi konsolda 50 Watt gücündə simsiz doldurma yuvası da sizin üçün böyük rahatlıq yaradır. Belə ki, smartfonunuzu hər zaman enerji dolu saxlamaq indi çox asandır. Qeyd edim ki, bu model gənc ruhlu insanlar üçün mükəmməl seçimdir. Full LED faralar və aerodinamik dizaynı ilə Mage hər zaman diqqət mərkəzindədir. Star Speed spoileri isə avtomobilə idman ruhu qataraq onu daha dinamik və cəsarətli göstərir. Təhlükəsizlik və rahatlıqdan danışarkən, yüksək texnoloji avtonom idarəetmə sisteminin səyahətlərinizi həm asan, həm də təhlükəsiz etməsini xüsusilə vurğulamaq istəyirəm. Geniş skylight panoramik dam isə səyahətlərinizə xüsusi zövq qataraq həm şəhərin, həm də təbiətin gözəlliklərini tam yaşamağınıza kömək edəcək.